burada uşaqlar, birinci testdə xəritədir. Sizdə neçənin sualdır o xəritə aşağıdakı? Hə. Orada deyək ki, eradan əvvəl 1-ci əsrin 1-ci yarısında Roma ordusunun yürüşünə məruz qalmış dövlətlər. Ümumiyyətlə 1-ci əsrin 1-ci yarısında, məsələn, şərqə yürüş edir. Bizdə də 2 dənə dövlət var da, Albaniya Atropatena. Avtomatik onun paytaxtını götürəsən də, 2 Kazaka şəhəri Atropatena paytaxtıdır. 3 də Qəbələdir, o da Albaniyanın paytaxtı. 2 3 cavab olur. Burada B variantı olur. Sizdə fərqlidir amma deyəsən. Sonra 32-ci test çox asandır. Uşaqlar durub bunu səhv yazıblar. Bax, Qara Yusifinə Şah İsmailin hakimiyyət dövrüsünün oxşar cəhət deyir. Şirvanşahların tabi edilməsi. Elə cavab budur. A variantı. Amma Teymurlərlə mübarizə Yusifə aiddir, İsmailə aid deyil. Sonra baş komandan ikinci yer İsmailə aid deyil. Niyə? Çünki deyir, Səfəvilər dövründə dövlətdə ikinci şəxs vəkil vəzifəsini daşıyırdı. Ona görə hər ikisinə aid deyil bu. Məsələn, Tiyul torpaqları da Səfəvilərə aiddir. Amma Yusifə aid deyil. Ona görə götürmürsən. Amma yeni sülalələrlə götürüb hamı bunu götürüb. Biabırçılıqdır. Deyirəm İsmail hansı sülalənin nümayəndəsidir? Deyir Səfəvi. Deyirəm Səfəvi sülaləsinin əsasını kim qoyub? Durub baxır Səfəvi. Deməli İsmail sülaləsinin əsasını qoymayıb. Dövlət desəydi, doğru götürmək olardı. Vap olsun Yusif. Yusif ki hansı sülalənin nümayəndəsidir? Baharlı. Bu qoymuşdu yox. Baharlı. Bundan əvvəl bahar vermişdi əsasını. Yəni yekunda burada cavab olur Şirvanşahların tabe edilməsi. Üçdə burada deyir ki, qədim Misir və Roma tarixinə aid oxşar cəhət. Bu deyəsən səhv eləmirəmsə, şeydə düşüb. Ya topluda var, nə də çiğnənmiş sual tipli sualdır. Bax, Makedoniya İskəndərin imperiyasının parçalanması nəsə yaranması Misirə aid dövrünün o boyda tarixi var. 4-cü minillikdə vahid dövləti birləşmiş, Roma 4-cü minillikdə yox idi. Sonra 6-cı əsrin 2-ci yarısında süqut etmişdilər. Misirin işğalı 525-dir. Roma 6-cı əsrin 2-ci yarısında, məsələn 509-da yeni mərhələyə qədəm qoyub, respublikaya qədəm qoyub. Amma Y variantı bax doğru cavabdır. İşğalçı müharibələr aparmışlar hər ikisi. Bax məsələn 33-də 19-un 1-ci yarısında nədir? Qacar müharibəsi, bir də 2-ci, 1-ci və 2-ci Qacar. Bax 1-ciyə A doğrudur. Xan Qarabağın kürəkçilər müqaviləsi imzalanması doğrudur. Bəli, Lənkəran xanının ləğv edilməsi səhvdir. Lənkəran çünki 26-da ləğv edib, 1-ci Rus Qacar 13-də bitibdir. O düz gəlmir axı. Şəkidə xanlığı idarə etmək üçün müvəqqəti idarənin yaradılması, amma doğrudur. 1806-cı ildə yaradılır bu idarə. 2-ci Rus Qacar müharibəsi dövründə, deməli, Qarabağın ləğv edilməsi səhvdir, çünki 22-də ləğv edilib Qarabağ, 2-ci də 26-28-dir. Gəncə üsyanlar Rus qarnizonlarının darmadağın edilməsi düzdür. Uğurlu da gəlir sonra Gəncəni ələ keçirir. O vaxt demişdim sizə. Bir də Naxçıvan işğalı düzdür. 27-ci il. Deməli nə oldu? 1-ə AC, 2-ə də BC cavab olur. Burada D variantı. Sonra indi 35-i deyirəm, amma siz onu çəkməmsiniz də. 35-də çərçivənin içində deməli əslində 1-ci çərçivədə verilmiş şey aiddir. Sizdə fərqlidir də. Məndə 35-də 1-ci Dünya Müharibəsində iştirak etmiş Azərbaycanın general. Başlıq belədir. Bax, 1-ci çərçivədə göstərilmiş şey aiddir Naxçıvanskiyə. Çünki yeganə müsəlman yavər Naxçıvanski idi. İndi deyək ki, o bir çərçivələrdə Naxçıvanskiyə aid olan digər hadisələr götürün. Burada da doğru cavab 2 olur, bir də 4 olur. Yəni, Vistla sahillərində almanların məğlub edilməsi, bir də suvari korpusu rəhbəri etməsi. Çünki 1-ci aiddir Şıxlinskiyə, 3-cü aiddir İbrahim Ağa Vəkilova, 5-ci də aiddir Fərrux Ağa Qayıbova. Məsələn, 36 burada 20-in əvvəlləri Şimali və Cənubi Azərbaycan mədəniyyət tarixinə aid ümumcəhət. İndi onu siz keçməmsiniz. Amma burada doğru cavab olur, məsələn, Azərbaycan dilində qəzet və jurnalların nəşr olunması. Çünki hər ikisində o dövrdə vardı. Məsələn, Şimali Azərbaycanda Füyuzat olsun, İrşad olsun, Molla Nəsrəddin olsun. Yox, keçməmiz. O ədəbiyyatdır da heç. Cənubi Azərbaycanda o dövrdə var idi, Azərbaycan qəzeti var idi, Vətən dili qəzeti, Vətən bir də Ana dili qəzeti vardı. Bu qəzetlər nəşr göstərirdi, ona görə götürmək olar ortaq. 37-ci sesdə burada deyir ki, 19-un 60-cı illərinə aid hadisələr müəyyən eləyin. İndi burada hamısının xronologiyasını yazmaq lazımdır. Gədəbəydə Simens qardaşlarının inşa elədiyi zavod 65-dir. Deməli, bunu götürürsən. Tağıyevin toxuculuq fabrikinin işə salınması bu 1900-dür, getdi. Nobel qardaşlar şirkətinin yaradılması bu Azərbaycanda 1879-da daxil olub, bu da deyil. Şəhər özünün idarəsi haqqında əsasnamə 78-dir. Yox, Nobel qardaşlar 79-dur, şəhər idarəsi 78-dir, amma Nuxa 61-dir. Deməli, 1-5 olur burada cavab, A variantı.
Yəqin. Bax 38-ci test deyir ki, Səfəvi şəhərinin, daha doğrusu Təbriz şəhərinin Səfəvi dövlətinin paytaxtı olduğu dövrə uyğun gəlir. Bax mən bunu dərs videosunu izah eləyəndə hələ vurğulamışam, lövhədə də qeyd eləmişəm. 1501-dən 1555-ə qədər paytaxtı olubdu Təbriz Səfəvilərin. Orada uşaqlarını çox götürüb Şərur döyüşü. Mən 70 dəfə demişəm Şərur döyüşü Səfəvi dövlətinə düşmür. Doğru cavab orada Buğurt döyüşüdür, A variantı 54-cü ildə. Digərləri çünki məndə A variantda. Çünki digərləri məsələn ili düz gəlmir. Bax, Niyazabad döyüşü baş verib 83-də, 55-dən sonradır. Molla Həsənin 78-di, 55-dən sonradır. Mərənddəki vəbşi 17-ci əsrdir, 1618-di. Yəni 55-dən sonradır. 39-cu sessə burada deyir ki, ana xaqanı, ata xaqanlığı diaqramda. Burada bilirsiniz əslində Y variantının naxada çıxmaq lazımdır. Çünki Çünki ondan əvvəl idi. O da düşür at paleolit dövrünə. Deməli, ye heç birinə aid deyil. Düzdür, çox variant getmir. Amma yenə ikisindən xilas olsan deyəsən. Üç variant, hə? Bax, burada ana xaqanlığına aid ibtidai maldarlığın yaranması. Ata xaqanlığına aid ki, üzümçülük və şərəbçılığın mövcud olması. Hər ikisinin ortağa aiddir, metaldan istifadə olması və insanların əkinçiliklə məşğul olması. Deməli, biri aid oldu, D. Bir D, iki A. Burada D variantıdır, doğru cavab. Məlim, mən D-ə test tapmaq olar. Mən D-ni ortağa qoydum. Ortaqları təyin edəsən, dolayısına çıxır. Növbəti sual uşaqlar. Burada xəritə sualıdır. 17-ci əsrə deyir, aid olanları müəyyən edin xəritədə. Avropanın xəritəsini açın. Deyəsən, birinci səhifədə axı sizdə. Axırıncı səhifədə, hə. Bax, uşaqlar, burada bir ilə işarələmiş yer İngiltərədir. İki ilə işarələmiş yer Osmanlının ərazisidir. Üçdəki Rusiyadır. Amma burada bir dənə diqqət eləməli olduğumuz məqam bilirsiniz nədir? Şərtdə deyir ki, 17-ci əsr. Deməli, burada bizə tələ də qura bilər. Başqa dövrə aid olan şey də verə bilər. Bax, məsələn, İsveçə qarşı Şimal İttifaqının yaradılmasına nail olmuşdu. Bu aiddir Rusiyaya, getdi 3-ə. Səfəvi ilə əbəd dostluq imzalayan İngiltərə idi, 1621, getdi 1-ə. Dünyanın iç sənaye dövlətinə çevrilməsi əslində bu hadisə İngiltərəyə aiddir. Amma 17-ci əsrə aiddir, 18-ci əsrə aiddir. Ona görə bunu çıxdın. Şimali Amerikada iç koloniya 1607-ci il aiddir İngiltərəyə. Karlovistiyada geniş ərazilər itirən Osmanlı idi 1699. Deməli, biri aid oldu B-də, cavab çıxırdı elə dəsən. Biri aid oldu B-də, 2 aid oldu C, 3 aid oldu A. Yox, 2 aid oldu Y, 3 aid oldu A. B variantı burada. Sonrakı testdə deyir ki, məğlub edilməz Armadanın məhv edilməsinin nəticəsində. Yəni, Lamanş döyüşündən danışır burada. 1588-ci ildə baş vermişdi. İspanya məğlub olmuşdu, İngiltərə qalib gəlmişdi və İspanya İngiltərə ən qüdrətli dəniz dövlətinə çevrilmişdi. Cavab burada düşünürəm, cavab Y variantıdır. Yox, Y variantı deyil. Hə, B variant. Bizdə B variantıdır bu testdə. Deməli 41-ci ildə cavab olur B variantı. Sonra 42 çox asandır əslində. 42-də 42 sizdə birinci testdir. Üsyan zad var ha, göy türklər. Burada uşaqlar, prosto bizə bir sənin nə lazımdır bir dənə? Sualın mətnini diqqətlə oxumaq lazımdır. Təsəvvürlə mətnin ortasında danışır birinci göy türkdən. Mətnin axırda danışır Kürşaddan. Mətnin sualında cavab verir İltərsin üsyanına. Ona görə kimsə elə birincini oxudu. Deyə neçə nəfər bu gün şey seçmişdi? Bu mini. İndi sizi demirəm, o birisi uşaqlar deyirəm. Hamı hoppanıb bu minə. Amma doğru cavab 682-də Qutluq İltərisin üsyanəsi. İndi burada İltərisin adını yazmayıblar, Qutluq xan yazıblar. Qutluq İltərisin üsyanın nəticəsində ikinci göytürk yaranır. Məndə cavab B variantıdır. Xocaliyə aid sual. Dediyim kimi, Qarabağa aid iki dənə sual düşdü. Mən vurgulamışdım ki, Qarabağa aid sual düşəcək. Mən belə düşünürdüm ki, yəqin birləşdirərlər. Şey, sizdə deyəsən... 35 deyin. Amma birləşdirməyiblər, ayrı-ayrı saatlar. Əslində Xocalı sual çox asandır. Burada Naxçıvanın şey Xocalıya nə dəxli var? Mən uşaqlara demişdim də 50 dəfə. Naxçıvanla quru əlaqəsinin birbaşa kəsilməsi 1920-1930-cu ildə Mehri rayonunun yaradılması idi. Yəni Xocalı hara, Naxçıvan hara? Bizdə Mehri rayonu var. Bizdə ermənilər də yaradı. Bizdən torpaq veriblər onlara. Ermənilər Mehri rayonu yaradı. Hə. Bir də ki, sonra bir dənə də uyğunsuzluq. Bir də ki, üçdə uyğunsuzluq var, silah bazası. Xocalıda bizim silahımız var idi ki, hələ bir Xocalıda silah bazamız da ola. Birinci cavab, yəni cavab burada olur uşaqlar, 1-4.
Əsas silah bazasını ələ keçirmək deyil, bəli. 1-lə 4-lü C variantıdır. Bu konkret, yəni burada şeydə Anar Sevim kitabında var. 11-lərə keçəndə onun 4 dənə hadisə var, vacib hadisə Xocalı ilə bağlı. Onu dənə-dənə soruşurdu. Bax 44-cü testdə şeydən söhbət eləyir, Monqol yürüşündən. Deyir ki, ön Asiyada və kiçik Asiyada hələ də müstəqil göstərənə Şəhzadə yolu da bu Və Şəhzadə sözündən hər şey çözmək olur orada. Şəhzadə kim idi gələn? Hülakü. O 5-ci ulus yaradır, Hülakü. Bir də ki, Abbas Əsüqut uğradı, 1-2. 1-2 olur cavab C variantı. Bəli. Sonra soyuq müharibəni siz keçməmişsiniz, amma izah edirik. İndi burada mətndə verilmişlərin deyir, hansı həmin dövrə uyğun gəlir. Bax, 3-cü yol siyasəti 93-cü ildir, ABŞ-dadır. Bill Clinton qəbul edib. 91-dən sonra olduğu üçün deməli nədir, doğru deyil. Sonra bir də var orada Polad Pak. Bu 39-dur, 46-dan əvvəl olduğu üçün doğru deyil. Deməli burada cavab olur 1-3-5 C variantı. Soyuq müharibə 39-42 deyildi. Yox, yox. Soyuq müharibə deyil, 2-ci dünya müharibəsindən sonra başlayır. ABŞ-la SSR-in arasında gedir. 39-42-də nə olur? 42-də heç nə olmur, 45 deyərsən dünya müharibəsidir, 2-ci dünya müharibəsi. Sən dediyin şeydir, qış müharibəsidir, SSR-in qış müharibəsi. Yox, o başqa şeydir. Sonra məndə 46-cı sual uşaqlar, AXC-dir. AXC-yə samballı sual salıblar, hökumətləri dənə-dənə seçməliyik. Amma burada bir dənə tələ var, onu sizə çatdırım da. Bax, E variantına baxın, Bakının Bakı HKS qüvvələrindən azad edilməsi. Bax, o anlayış ümumiyyətlə sərtdir. Bax, ümumiyyətlə mən dərs keçəndə deyirəm ki, Bakı azad edilmişdi 1918-ci sentyabrın 15-də. Kimlərin hakimiyyətindən azad edilmiş? Sentrakasp diktaturasının. Deməli, Bakı HKS-nin hakimiyyəti yox idi onda Bakıda. Yəni, birə Y aid olanları ümumiyyətlə Y-ni silirsən. Neçə dənə variant gedir? Bax, məsələn, deyir A gedir, düzdür. B də gedir. C də gedir. Duyunan. Sizdə dəyişikdə, mən bura uyğun deyirəm. Y-ni siz çıxırsınız, sizdə də iki variant qalmalıdır. Bax, məsəl üçün, birinci hökumət, birinci deyil, ikinci hökumətin fəaliyyət dövrü. Ümumiyyətlə, tez təkrar etsən, ikinci hökumət nə zaman yaranmışdı? 1918-ci ilin 19 iyununda yaranmışdı, 1918-ci il 7 dekabrına qədər davam eləmişdi. Buradan hansı görürəm ona uyğun gəlir? Baxıram, baxıram, parlamentin yaradılması haqqında qanun. 1918-ci noyabrın 20-sində. 1-i aiddi C, 2-i aiddi B, 3-i aiddi AD, Y variantı olmalıdır. Bax, çünki parlamentin yaradılması C-dədir, o gedir B-yə, 1-ə gedir. Yəni, 46-cı testdə cavab olur C, Y variantı, 1 aiddir C, 2 aiddir B, 3 aiddir AD. Çünki baxıram ki, bu hadisələr düz gəlmir axı ona. İkinci, yəni 3-cü hökumətin dövründə Qarabağ General Qubernatorluğu yaradılmışdı 19-un yanvarın 13-də. Bu da 3-cü hökumətə düşür. Digər hadisələr də düşür 4-cü hökumətə. 4-cü hökumət də mövcud olmuşdu 19-cu ilin 14 aprelindən 19-un 22 dekabrına qədər. Yəni, cavab 46-da olur Y variantı. 47-ci də deyir ki, 11-ci əsrin 70-ci illəri Səlcuq dövlətinin, 12-ci əsrin 80-ci illəri Eldənizlər dövlətinin. Əslində bu çox asan test idi. Sadəcə bir balaca fikirləşmək lazım idi. 41. Bax, burada məsələn, bax, birdə deyir yeni hakimiyyətə kimisə gəlməsi, nə isə, hökmdar gəlməsi. 70-ci illərdə gəlmişdi Məlik Şah, 80-ci illərdə gəlmişdi Məhəmməd Can Pəhləvan. Deməli, bir düzdür. Bizansla müharibə Səlcuqlara aiddir, amma Eldənizlərə aid deyil. Sonra iqta torpaq sahibliyi hər ikisinə aiddir. 1-3. 4-də türkmənşəli sülalələr hər ikisinə aiddir. İkisi də türkdür. 1-3-4. Qəznəvilərlə mübarizə aparılması. Bu ümumiyyətlə Səlcuqlara aiddir, amma 11-ci əsrin 70-ci illərinə aid deyil. Yəni, bəli, cavab oldu burada nə? 1-3-4. Məndə A variantıdır. Sonra deyir, 48-də deyir ki, Azərbaycan SSR-nin 2-ci dünya müharibəsi dövrünə aid deyil. Ümumiyyətlə, 2-ci dünya müharibəsi deyirsə, 39-dan 45-ə qədər olanı götürürsən, burada hamısı həmin dövrə təsadüf edir, bir dənə A variantından başqa. A variantı sizdə A deyil amma. Bakı-Batum neft kəmərinin istifadəyə verilməsi. O, 1930-cu ildir yenidən bərpa olunması, 20-nin əvvəllərində iki dəfə istifadəyə verilmişdi, 1930-da da yenidən bərpa olunmuşdu. Yəni, o, belə deyək, 39-dan əvvəl olduğu üçün doğru cavab deyil. Elə bizə də doğru cavab olmayan lazım. Yəni, cavab məndə oldu A variantı. Sonra,
49'da səbəb hadisə nəticə deyir. Osmanlıların Kosova döyüşündə qalib gəlməsi, Muradın Sultan elan edilməsi bu səhvdir. Çünki Murad Sultan elan eləmişdi özünü 1360-cı ildə. Kosova döyüşü baş vermişdi 1389-da. Murad ölür onda. Birinci Səlimin Məmlüklərlə mübarizədə qalib gəlməsi, özünün xəlifə elan eləməsi bu doğru cavabdır. Elə xəlifəli adı uğrunda mübarizə aparırlar bunlar. Doğru cavab B-dir, amma yenə də baxım qalanlarına. Ankara döyüşdə Əmir Teymurun qalib gəlməsi deyir Əlincənin ələ keçirilməsi. Bu anlayış səhvdir. Çünki Əlincə ələ keçirildi 1400-cü ildə. Ankara döyüşü 1402-dir. Görsən biraz məsafə var, yüngül var 2 il. 2 də 3 il sonra ölür. Bax Çirmən döyüşündə deyir ki, Osmanlıların qalib gəlməsi. Çirməndə Osmanlılar Serbiyanı asılı salır. Amma burada Viyana qeyd eləyib. Deməli bu doğru deyil. Viyana Süleymandadır. Birinci Süleymandadır, bəli. Y variantında deyir ki, Osmanlılar tərəfindən Bursan tutulması, Ağ qoyunların çıxışını itirməsi bu da səhvdir. Çünki bu Trabzon şəhəri idi. Bunu Ağ qoyunda da keçmişik, Osmanlıda keçməmişik. Amma Ağ qoyunda keçmişik. Yəni bu da yanlış cavab olur. B variantı məndə. Abi məndə hansı variantdə orada səhvdir? Səlimlə bağlı olan. Və 50-ci testdə məndə deyir ki, Qəznəvlər dövləti ilə Ərəb xilafətinin oxşar xüsusiyyəti, oxşar cəhəti. Bax, erkən orta əsrlərdə meydana gəlir. Bax, tez yazıram. Erkən orta əsrlər hansı zamanı əhatə edirdi? Qəznəvlər və Ərəb. Tapmadınız? Tapdıq. Qəznəvlər və Ərəb. Erkən orta əsrlər mövzul olub 3-dən 11-ə kimi. Düzdürmü? Qəznəvlər yaranıbdı 10-cu əsr, yəni 962-də. Ərəb də yaranıbdı 630-da. Yəni hər ikisi o dövrə düşür. Biri götürdün. Sasani ilə müharibə düzgün deyil. Nəyə görə? Çünki 651-də Sasani süqut eləyir. Bu birisi 10-cu əsrdə yaranıb. Nətər ola bilər? Bu getdi. Monqollar tərəfindən süquta uğradılması ərəblərə aiddir, amma qəznəvlərə aid deyil. Niyə? Qəznəvlər 1187-də süqut edib çünki. Hindistana yürüş etmələri bəli, hər ikisinə aiddir. Cavab olur 1-4, məndə oldu D variantı. 51-ci testi indi siz keçməmisiniz. Birinci Dünya Müharibəsindən danışır. Deyir, Qorritsa ərazisində almanların cəbhəni yardı, Mehmandarov rus ordusunu mühasirəyə aldı. Bu səhvdir. Bu Qorritsa deyil idi, Lodz əməliyyatında xilas eləmişdi. Deyir, Antanta dövlətləri İtaliya bir sıra vəd verdilər. İtaliya üzv olduğu hərbi bloku tərk etdi, amma bu düzdür. Deməli, 15-ci ilin aprelində İtaliya gizli saziş imzalayır Antanta ilə. Keçir onlar tərəfə, amma sonda Antanta sözünü iş riayət eləmir. İtaliyada iş düzəməli işinə vermir. İtaliya bizi verir, İtaliya bizi bəyənmir. Başına daş. Sonra 3-də deyir, Çanaqqala döyüşləri baş verdi. Fransa və İngiltərə, Bosfor, Dardanel. Bu anlayış sərt uşaqlar. Çünki Çanaqqala döyüşündə Osmanlı qalib gəlir. Burada amma deyir ki, Osmanlılar məğlub olur, işğalçılar buranı işğal edir, deməli səhvdir. Mustafa Kemal Paşa olubdur. Bəli. Nuru Paşanın deyir rəhbərliyi ilə türk qoşunlarının AXC-yə hərbi yardım etməsi, bu deməli 18-ci ilin 4-cü iyunundan danışır. Thompsonun başının ingilis qoşunun başını tərk etdi, bu anlayış yer dəyişikliyi olub biraz. Çünki Osmanlı qoşunları Qafqazdan çıxandan sonra onun yerinə Thompsonun qoşunları gəlir. Yəni bu da səhvdir. Amma 5 doğrudur. Marna döyüşündən sonra Almanların ildırım sürətli müharibə planı iflasa uğrayır. Eyni zamanda deyir 2 dənə cəbhədə mübarizə aparmağa məcbur olur. Və sonra mən yəni burada cavab olur 2-5 Y variantı. Məndə 7. Sonra deyir məzdəkilər hərəkatına aid olanları müəyyən edin. Tez məzdəkilər hərəkatının ilin böyrünə yazırıq. 481-529. Sonra düşürük. Mərkəzi hakimiyyətə qarşı baş vermişdi. Dahi hara qarşı baş versin? Kimə qarşı baş versin? Bir düzdür. İkinci Vasiyyənin hakimiyyət dövrüdür. Amma bu səhvdir. Çünki ikinci Vasiyyənin hakimiyyət dövrü 463-də başa çatır axı. Bu uyuşmur bir-birinə. Qubat doğrudur. Çünki Qubat 488-də hakimiyyətə gəlib. Hələ deyir ki, Qubat bunlara uyur, çörək zad da paylayır zamanda. Sonra bunu salırlar, təzdən gətirirlər. Sonra bu da məcbur olur, divan tutur onlara. Hə, deməli, Qubat divan tutursa, bir dənə variant görmüşdüm elə belə, deyəsəm mən, yoxsa 1-3 doğru cavabdır, o heç. İri feodalların mənafeyini əks etdirməsi yanlışdır, çünki bunlar kasıbları fikirləşirdilər, ay sağ ol. 5-ci əsrin sonlarında yatırılması səhvdir, çünki 6-ın əvvəlləridir. Bəli, cavab 1-3 məndə C variantıdır. Sonra 53-də uşaqlar xronologiya istəyir, maraqlı xronologiyadır. Ədirnə şəhərinin Osmanlı dövlətinin paytaxtına çevrilməsi bu hadisələrin hamısı sizdə yoxdur, çünki bu köhnə dərsdir əsasən, bu 11-lərin. Deməli bu 1362-ci ildədir Ədirnənin paytaxtına çevrilməsi. Aqra şəhərinin Moğol dövlətinin paytaxtına çevrilməsi o Dehlidir. 1526 Moğol dövlətinin yaradılmasını götürməliydiniz. Pekin şəhərinin böyük Moğol dövlətinin paytaxtına çevrilməsi bu 1264-dür, Çin dövrüdür. Kublai xanın dövrüdür.
Bir de Həmədan şəhərinin Eldənizlərin paytaxtına çevrilməsi. Bu da 1175'dir. Deməli, birinci 4 gəlir, sonra 3 gəlir, sonra 1 gəlir, sonra 2 gəlir. 4-3-1-2. Növbəti testdir uşaqlar, məndə sizdə 53-cü testdir dəsən. Mən yine Moğolla Mandalı qarışdırmışam. O qarışdırmaq olmaz qəti. Mən ona görə 1206 yazmışam. Sən əslində Dehlini də fikirləşə bilərdin mən 1206-ya. Dehli də 1206-dır. Sonra məndə gəlir 44 günlük müharibə. Yəni çox asandır da. Bir düzdür, yaşasın Türkiyə. İki səhvdir, nəyə görə? Deyir ki, qoşulmama hərəkatı dayandırdı. Xeyr, Rusiya qardaşımız dayandı. Gəldi ikimiz də qulağımızın dibinə bir şillə, dedi, davay gedin evə, axşamdır. Üç düzdür, çox, çox mülayim insanıq biz, ona görə başımıza gələn qalmayıbdı. Dörd səhvdir, dörddə biz uşaqlar, mən sizə həmişə test, test işləyəndə demişəm ki, əgər bir testin içində bütün, yalnız, tamam, nə bilim, başqa nə demişdim? Belə bir tipli şeylər varsa, tamamilə, məsələn. Belə bir şeylər varsa, ən az orada bir dənə dayanın. Deməli, fikirləşmək lazımdır. Yalnız 4 idi. Bəs nə oldu? Türkiyədən biz bayraqlar almışdıq. İsraildən harop almışdıq. Deməli, yalnız deyil imiş. 5 amma düzdür. Çünki Talış qardaşlar, Türk qardaşlar, Ləzgi qardaşlar, həmçinin sosial kasıb qardaşlar, varlı qardaşlar. Məsələn, kasıb qardaşlar da şey... 1 manatlıq pivi alıb içirdi, sevinirdi qaravanın almasına. Varı qardaşlar 1000 manatlıq viski ilə sevinirdilər. Yəni, ən azı sevinirdik də ikimizdə, düzdür. Deməli, bərabərlik var, sosial bərabərlik var. Sonra dini baxımdan da var idi. Məsələn, xristiyan qardaşlar da, ateist qardaşlar da, ateist qardaşlar da iştirak eləmişdi. Müsəlman qardaşlar, sələfi qardaşlar, yox, sələflər yox. Şiyə qardaşlar, sünni qardaşlar, yəni, obşimdə qardaşların hamısı oradaydı. 1-3-5-di doğru cavab burada. Sonra, məndə 55-də Səfəvilərin idarəsilik şeyin deyir, sualıdır. Deyir, 17-nin ikinci yarısında Səfəvi dövlətinin idarəsi sistemi. Hə, deməli, açıqlar eyni gedirlər, hə? 55-dir sizdə də. Hə, bazı Səfəvi dövlətinin idarəsi, uşaqlar, xan hakimiyyətin qeyri-məddə olmaz, ağzında xan deyirsən. Deməli, bu xanlıq dövrdür də. Xanlığın Səfəviyyə nə dəxli var? Bir getdi. İkinci də birisi səhvini, iki niyə düz deyil? Çünki mən Səfəvi dövlətinin başı sananda sizə demişdim ki, 17-ci əsrdə mahalları qolbəylər idarə edirdi, naiblər yox. Bir dənə 17-də qolbəylər idarə edir. Üçdə düzdür, irsilik var. Dörddə də düzdür, deyir ki, bəylər bəylərinin yanında vəzir qoyurdular, deyir. Onlar maliyyə işlərinə baxırdı. Amma mərkəzi hakimiyyətə tabi idi. Beş səhvdir, çünki yerli əyanlar üçüncü qrupa daxil. Bax, əyanların birinci qrupu var idi, hərbi feodallar. İkincisi, ali şiyə ruhanilər, üçüncüsü də yerli feodallar. Yəni, burada cavab nə olur? 3-4. Hələmi? Bəli, 3-4. Sonra uşaqlar, 56-cı test məndə şeydir. Yenə xəritə verilibdir, deyəsən, eynidir sizdə də. Britaniyanı iştirikləyiblər, amma burada şərt, yenə bax, hər şey şərtə dayanır. Bax, deyir ki, 2-ci dünya müharibəsi dövründə, tez qıraqda yazıram, 1939-1945 yazdımı düşürəm. İrana qoşun yetməz, fikirləşirəm. Elə bir 1941-ci avqustun 25-də var idi axı. İran bunlara yol açmır deyin. ABŞ bir tərəfdən, SSR bir tərəfdən, İngiltərə tərəfdən şuman eləyirlər İranı. Deməli, bir düzdür. Şimali Qafqazın işğal edilməsi səhvdir. Amma üçdə düzdür. Deyir ki, orada Vilvet planına görə ABŞ ilə Britaniya, Rusiya deyir ki, qardaş, sən get Stalinqradda döyüş, biz sənin dostlarınıq da ölməmişik. Biz qoşumuzu gətirək yerləşdirək Qafqazda. Stalin də tülküydü də. Deyir, bilir ki, bunlar bura girsələr çıxan zibil döyürlər. Deyir, yox, lazımdır, mən özüm qoruyaram oranı. Amma planları var idi və bu Vilvet planı adlanırdı. Yəni, 1-3-dü doğru cavab. 4-də baxıram. 4-də deyir ki, Pişəvəri hakimiyyəti milli hökumətə qarşı... Pişəvəriyə qarşı deyir, şaha kömək eləmişdi. Kömək eləmişdi əslində. Bu hafizə düzdür. Amma səhv olan bilsən mi nədir? O 46-cı idi olub, onda 2-ci dünya müharibəsi yox idi. Çünki İran gedir şeyə, BMT-yə. Deyir ki, ay başınıza dönüm, bu SSR dünyanın dağıdır. Kömək eləyin lan amma. ABŞ-la Böyük Britaniyada deyir ki, Kakraz elə şeyin dövrüdür, soyuq müharibə dövrüdür bu. Deyir ki, o İrana kömək eləyir. Kömək eləyirlər. Amma doğru cavab deyil. Çünki 2-ci dünya müharibəsindən sonra olub. 5 ümumiyyətlə səhvdir. Çünki 5 38-ci idi olub. Müharibə 39-da başlayıbdı. Ona görə cavab olur burada 1 və 3. 57-ci test çox maraqlı testdir. Yer Vəhsudandır, Əbu Tahirdir, Əbləsvar Şavurdur. Şirvanşahların paytaxtını Şamaxıya köçürməsi Əbu Tahirdir. Oğuzların gəlişinə icazə verməsi Vəhsudandır.
Alanların yürüyüşünə məruz qalıb tədbirlər görməsi şaurdur. Hətta deyir 60-cı ildə Gəncə ətrafında xəndəklər qazdırır, hasarlar çəkdirir. Şah titulunu qəbul edib yeni dövlət yaratması heç biri deyil. Gəncəni şəddadlərin paytaxtı eləyəndə birinci ləşkəridir. Yəni bu da heç birinə aid deyil. Səhv götürmüsən. Deməli burada aid oldu 1-ə, B, 2-yə, A, 3-ə, yox, 3-ə C. Y səhvdir. Gəncənin paytaxtı eləyəndə deməli birinci ləşkəridir. Sonra situasiya çox çətin situasiyaydı. Söhbət situasiyada Vaşinqton konfransına gedir, indi sonu keçməmişsiniz. 58-də deyir ki, Vaşinqton konfransında Çinə açıq qapı siyasət tətbiq eləməlidir, qərarı yazın olmalıdır. Konfransın keçirilməsinin mənbədə verilməyən iki məqsədi nə istəyir bizdən? Çünki ABŞ tədricili siyasəti yeridildi həmin dövrdə və bunun nəticəsində dünyanın işlərindən kənarda qalmışdı. Yəni deyir ki, özü də dünya işinə burun soxmaq üçün yığır cəmaatı başına, deyir ki, gəlin qardaşlar, gəlin tədbir görək. Bir də ki, biri budur, yəni. İkincisi də ki, ola bilər ki, okyanlarda güc nisbətini tənzimləmək istəyirdi. Elə 60-da da bunun nəticəsi verilir. Bir deyirsən ki, Yaponiyanın gücün elə bilir, məhdudlaşdırır deyə okyanlarda. Yaponiyada qisassızlıq yaranır. Bir də deyir, Böyük Britaniya dənizlərdə, okyanlarda öz bərabərliyini, birinciliyini deyir, ABŞ-la bölüşməli idi. Cavab bu olmalıdır.